Fələstin davasının aparıcı simalarından olan Həmas siyasi bürosunun lideri İsmail Haniyənin siyonistlərin həyata keçirdiyi sui-qəsd nəticəsində öldürülməsini qınayırıq. O, şəhid olmasaydı Türkiyə Böyük Millət Məclisində çıxış edəcəkdi. Bunu AKP sədrinin mavini və partiya sözçüsü Ömər Çelik deyib. Çelik verdiyi açıqlamada bu sui-qəsd Netanyahu hökumətinin bir soyqırım və qırğın şəbəkəsi olduğunu bir daha göstərdi deyə sərt açıqlama verib. Çelik bildirib ki, Haniyə şəhid olmasaydı Türkiyə Böyük Millət Məclisində çıxış edəcəkdi. Parlament tətildə olduğu üçün növbədən kənar iclas keçiriləcəkdi, deyə Çelik planları açıqlayıb.